Salam. Bakı Modelin Təhsil Kompleksinin tarix müəllimi Hamilət Əliyev. Əziz dinləyicilər, ötən dərsimizdə biz qədim Şumerlər haqqında söhbət açdıq. Bugün biz Babil dövləti haqqında danışacağıq. Eramızdan əvvəl 2-ci 1-ci minillikdə Mesopotamiya bölgəsində söz sahibi olmuş bu dövlətin də tarixi möhtəşəmdir. Beləliklə, qədim Babil dövləti. Eramızdan əvvəl 2-ci minilliyin əvvəllərində Mesopotamiyada Fərat çayının sahilində yerləşən qədim Şumer şəhərinin yerində Babil şəhər dövləti yarandı. Qədim Yunan müəllifləri öz əsərlərində bu şəhəri Vavilon adlandırmışdı. Şəhərin adı Şumer dilində Bab-ili, yəni Tanrının qapısı kimi yazılırdı. Babil şəhəri Dəzlə və Fərat çaylarının bir-birinə yaxınlaşdığı, su və karvan yollarının birləşdiyi ərazidə yerləşirdi. Belə əlverişli mövqeydə yerləşdiyi üçün Babil inkişaf edərək ticarət mərkəzinə çevrilmişdi. Təxminən eramızdan əvvəl 1894-cü ildə Sumu-Abum adlı hökmdar bu şəhərin ətrafındakı əraziləri birləşdirərək qədim Babil dövlətini yaratdı. Görkəmli dövlət xadimi, bacarıqlı diplomat, eramızdan əvvəl 1792-1750-ci illərdə hakimiyyətdə olmuş Hammurapinin dövründə Babil dövləti yüksəlişə qədəm qoydu. Hammurapi kanalların, yolların çəkilməsinə, yeni binaların tikilməsinə, əkin sahələrin genişləndirilməsinə, bağçılığın, maldarlığın, sənətkarlıq və ticarətin inkişafına böyük diqqət yetirirdi. Hammurapi qısa müddətdə bütün iki çay arasını birləşdirdi və bundan sonra iki çay arası Babilistan adlandı. Hammurapi ölkənin inkişafı üçün mühüm işlər görmüşdü. Torpaqların suvarılması, su yolları ilə ticarət əlaqələri Hammurapinin daima diqqətində olmuş, onun əmri ilə yeni kanallar çəkilmişdi. İki çay arasını öz hakimiyyəti altına almış Hammurapi bütün ölkə üçün vahid qanunlar külliyyatı tərtib etmişdi. Hammurapinin qanunlar külliyyatı Mixi yazıları ilə Akkad dilində yazılmışdı. Bu qanunlar qara bazalt daş üzərində həkk olunmuşdu. 282 maddədən ibarət olan bu qanunlar külliyyatı Mixi işarələri ilə yazılmışdı. Qanunları hazırlayarkən Hammurapi Şumer hüquq məcəlləsindən və qanunlarından istifadə etmişdi. Qanunların əsas hissəsi məhkəmə, xüsusi mülkiyyətin qorunması, ailə nikah münasibətləri, mülkü və cinayət hüququ məsələlərinə həsr olunmuşdu. Hammurapi qanunlarında qədim Babildə quldarlar, qullar, azad adamlar və hərbçilərdən bəhs olunur. Qanunların bütün maddələri varlı vətəndaşların mülkiyyətini və quldarların mənafiyini müdafiə edirdi. Qanunlar qulla azad adam arasında kəskin fərq qoyurdu. Borc və faizi ödəyə bilməyən azad adam qula çevrilirdi. Hammurapi qanunlarına görə qul övladları anadan gəlmək kölə hesab edilirdi. Qulun ailə üzvləri və əmlakı ağaya məxsus idi. Valideynlərindən biri azad olan övlad azad adam hesab olunurdu. Qədim Misir və qədim Şumirdə olduğu kimi Babildə də qulların vəziyyəti ağır idi. Onları satırdılar, alırdılar, onları əşya hesab edirdilər. Dövlət və məbəd təsərrüfatında işləyən qulların sayı daha çox idi. Qullar heyvan kimi damğalanırdı. Hammurapi qanunlarına görə öz sahibindən qaçan qulu tutub ağasına qaytaran adama hədiyyə verirdilər. Qaçan qulu gizlədən adam isə ağır cəzaya məhkum edilirdi. Şumerlərin elm və mədəniyyətindən bəhrələnən Babillər zəngin və möhtəşəm mədəniyyət yaratdılar. Arxeoloqlar qədim Babildə memarlığın inkişafından xəbər verən qala divarlarının, məbəd və sarayların qalıqlarını aşkar etmişlər. Buradan üzərində yazılar olan gil lövhələr tapılmışdı. Gil lövhələrdə mixi yazılarla əfsanələr, salnamələr, qanunlar əks olunmuşdur. Babillər təqvimdə yaratmışdılar. Hörmətli izləyicilər, qədim Babil dövləti haqqında əlavə məlumat əldə etmək üçün siz müxtəlif internet resurslarından, o cümlədən ensiklopediyalardan da istifadə edə bilərsiniz. Dəstlikdə isə Hammurapi qanunlarının maddə-maddə öyrənmək kimi şansınız da var. Bizim isə qədim şərqə olan səyahətimiz davam edir.
Növbəti dərsimizdə dənizlə dostlaşmış xalq Finikiyalılar haqqında söhbət açacağıq. Finikiyalıların cəmiyyətə hansı faydaları olub? Finikiyalıların hansı ixtiraları bu gündə istifadə olunmaqdadır? Şərq sivilizasiyasının zənginləşdirilməsində Finikiyalıların rolu nədir? Bu və digər sualların da cavabları sizi maraqlandırırsa, bizim növbəti dərsimizi qaçırmayın. Sağ olun.